sənətlə təxmini desəm 2002-ci ildə ilk dəfə Mənsum müəllimin yanına getməklə başlamışam. İlk dəfə ustadım Respublikanın xalq artisti Mənsum İbrahimov. Yəni onun yanına öz bibimlə getdim və bibim, yəni mən çox istəyirdim musiqi ilə məşğul olmaq, sadəcə evdəkilər razı deyildi. Səbəb də, yəni o deyildi ki, bu xanımdır, qızdır. Yəni səbəb sırf o idi ki, Şuşada o qədər gözəl ifaçılar var idi ki, yəni hər birisini canlı görmüşdülər. Ona görə deyirlər ki, yox, bu səs o səslərdən deyil. Amma mən inadkarlıq elədim və bibim məni apardı Mənsum müəllimin yanına. 2002-ci ildə. Bundan sonra başladım, yəni öyrənməyə. Həm Mənsum müəllimdən, həm Təyyar müəllimdən bəhrələnərək bugünkü günə gəlib çıxdım. Əgər televiziya yəni sahəsindən söhbət gedirsə, ilk dəfə 2008-ci ildə Xalq Ulusu layihəsi ilə tamaşaçılar məni tanıyıb. Orada kiçik bir qız idim. Və hamıya maraqlı idi ki, digər iştirakçıların hər birisi həm fəaliyyətləri çox idi, təcrübələri çox idi. Səhnə görmüşdülər, amma mən ilk dəfə 16 yaşında səhnəyə professional şəkildə ATV kanalında Xalq Ulusu layihəsi ilə çıxmışam. Ondan sonra tamaşaçılar bir qismi orada tanıyandan sonra 2011-ci ildə Muğam müsabiqəsinə müraciət elədim, sənədlərimi verdim. Orada da uğurla seçildim və ondan sonra da sənət fəaliyyətim başladı. Bəli, çünki daha çox məni Muğam müsabiqəsindən tanıyırlar. Çünki uzun illər keçib də artıq 2008-ci ildən insan istər-istəməz dəyişir, böyüyür. Çünki 16 yaşlı qızla 20-20 yaşlarında olan təbii ki, fərq hiss olunur. Ona görə də həm də Muğam müsabiqəsinin kütləsi daha çoxdur. Hər tərəfli kütləsi, yəni elə ailə yox idi ki, Muğam müsabiqəsini izləməsin. Biz də ən gözəl dönəminə düşmüşdük 2011-ci il. Dəyərli sənətkarlarımız Arif Babayev, Əli Baba Məmmədov, Ağaxan Abdullayev, Mənsum İbrahimov, Ramiz Zöhrabov, Səkinə xanım İsmayılova, bunların birlikdə olduğu layihədə, yəni mənim üçün və digər bütün iştirakçılar üçün fəxr idi ki, belə bir əzəmətli müsabiqədə iştirak edirik. Niyəsə bəzən çox sual verirlər ki, niyə gündəmdə deyilsən? Gündəmdə olmaq, yəni mənim üçün hər gün efirdə olmaq deyil. Gündəmdə olmaq mənim üçün odur ki, yəni dövlət tədbirlərində iştirak eləməkdir ki, iştirak edirəm. Zapislərdə yeni mahnılardır ki, bunların hər birisi Azərbaycan televiziyasının, yəni orkestrləri ilə, ansambulları ilə zapislər olunur. Yəni mənim üçün gündəmdə olmaq o deməkdir. Amma həm də eyni zamanda yəni dünyanın demək olar ki bir çox ölkələrində Azərbaycanımızı təmsil eləməyə çalışmışam bir çox dövlət tədbirlərində. Yəni gündəm mənim üçün odur. Halbuki təəssüflər olsun ki, bugün insanlar üçün gündəm başqadır. Bir-birinə söz atmaqdır, məsələn, bir-birinə mübahisə eləməkdir. Bununla daha çox yadda qaldıqlarını düşünürlər. Amma mən gündəmdə olmağı onunla ölçmürəm. Eyni zamanda yəni bəzən insanlar şəxsi həyatla gündəmə gəlirlər. Sənət tamamilə qalır kənarda. Bunun insanlara maraqlıdır axı bu insanın həyatı necədir, şəxsi həyatı, ailəsi. Yəni insanlar ona görə də ifaçılarda bu tələbat, bununla özünü tələbatda saxlamaq istəyirlər. Yəni amma mənə xas olmayan bir xüsusiyyətdir. Əslində xarakterim budur və xarakterdən də öncə insanın öz ailəsi var ki, tərbiyə aldığı ailədir, böyüdüyü ailədir, anadır. Yəni insan hansısa bir xanım tərbiyəni, yəni gördüyünü anasından, bəysə atasından götürür. Yəni bizdə də belədir. Yəni mən xarakter olaraq da belə böyümüşəm, belə görmüşəm. Bilirsiniz, insanlar bəziləri məsələn o dediyiniz kimi gündəmdə olmaq istəyən insanlar düşünür ki, onu heç kim izləmir də. Yəni sırf tamaşaçı izləyir. Bəlkə də evdəkilərə də ona xoşdur ki, onu izləmək. Yəni mən efirə çıxıramsa bunu mənim böyüklərim də izləyir, atam da, əmilərim də, anam da. Yəni mən bir insan istər o deyirlər uşaq ailənin güzgüsüdür. Eləcə də televiziyaya çıxan insan da ailəsinin güzgüsüdür. Yəni mən bu cürəmsə bu mənim ailəmə olan hörmətimdə, ailəmdən gördüyümdə. Onlar fərqlidirsə, gündəm üçün hər şeyə əl atırlarsa, o da onların ailəsinin, nə bilim, belə baxıram ki, gördükləri tərbiyənin təzahürüdür. Yox, bilirsiniz,
İnsanlar məsələn qalmaqal olsun, bəzi mövzular ki, bunlar heç kim heç kimi məcbur eləmir ki, gəl bu haqda danış. Yəni insan özü ona vadar eləyir. Mən belə başa düşürəm ki, hətta onlar kənarda bir-birindən sözləşirlər və efirə çıxanda o haqda başlayırlar danışmağa. Amma mənim üçün, yəni düzünü deyəcəm, qalmaqala sürükləyən kimsə olmayıb, özüm də ona yol verməmişəm, özüm də ona şərait yaratmamışam ki, kimsə məni ora aparsın, yəni o mövzuya gətirsin, çıxarsın. Təbii ki, hər kəsin ailəsi var, hər kəsin problemləri olur. Heç elə bir insan yoxdur ki, həyatda problem olmasın hər tərəfli. Amma bunu efirdə tamaşaçıya danışmağın nə mənası var ki? Yəni, müğənni istər xanəndə, xanəndələr arasında azdır təbii ki. Yəni, istər insan, istənilən insan şərait yaratmasa, onu heç kim qalmaqala gündəmə, yəni qara piar kimi gətirə bilməz. Bilirsiniz, mənim üçün Şuşa həmişə qeyd eləmişəm. İşğaldan öncəki, işğalda olan müddətdə də Şuşa mənim həsrətimdir. Baxmayaraq ki, insanlara qəribə gəlir ki, bu qız heç Şuşanı görməyib də necə o haqda danışır. Mən Şuşada doğulmuşam və bir yaş yarımında, təbii ki, məlum hadisələrdən də ötürü Bakıda məskunlaşmışıq. Amma mənim üçün, yəni Şuşa tam başqa bir histi və bilirsiniz ki, 2021-ci ildə may ayında Şuşada böyük bir Xarı Bülbül festivalı keçirildi. İlk Xarı Bülbül festivalı ölkə başçımızın da orada iştirakı və dövlət xadimlərinin, incəsənət xadimlərinin iştirakı ilə təsəvvür edin, biz 3 konsertdən bir gün öncə getmişdik, festivaldan bir gün öncə yol boyu getdim və o qala divarlarına çatanda qəribə bir hönkürtü məni tutdu. Yəni yuxularımda gördüyümü indi canlı yaşayıram. Amma hələ də mənə yuxu kimi gəlir ki, yenə bu da əvvəlki yuxulardan biridir. Biz getdik, konsert günü çıxış etdik. Buradan salamlayıram Mirələn Mirələmovla birlikdə Qarabağ mahnısını ifa etmişdik. Konsertimizin sabahsı günü bir çox sənətkarlar ifa elədi və orada Qarabağ şikəstəsi səsləndi. İnanın o saniyədə mən qəfildən oyandım ki, mən Şuşadayam. Yəni necə möcüzə bir şeydi ki, illər sonra, yəni mən inana bilmirdim. Ona qədər 3 gün ərzində, yəni hələ də yuxudaydım. Amma o Qarabağ şikəstəsi o səsləndi və çadır düzündə o topxana meşəsi görsəndi, onda artıq göz yaşım sel oldu. O, yəni o hissləri heç vaxt danışanda, hətta indi də danışanda gözüm dolur. Yəni mənim üçün tamamilə başqa bir histi. Dünyanın ən xoşbəxt günü sənin üçün hansı gün olsa o gün deyərdim. Yəni bundan sonra da inşallah indi yenidən qurma işləri gedir. Allahın izni ilə qismət olsa bu dəqiqə böyük məmnuniyyətlə ailəmlə birlikdə, ailəmlə, ata-anamla birlikdə Şuşada yaşamağa yəni sevə-sevə gedərəm. Əslində yanılmırlar. Bu sənət aləmində yəni doğrudan da deyirlər ki, dostluqlar yoxdur. Əslində yanılmırlar. Çünki başına gələn başmaqçı olar. Hər birisi görür ki, illərlə yəni dost bilib dəyər verdiyin, hər sirrini, acını böldüyün insanlar birdən-birə düşmən kəsilir və hətta düşmən kəsilmək bir yana artıq sənin yolunu kəsməyə çalışır. Çox təəssüf ki, belədir həqiqətən. Yəni mən də ona görə ətrafımda sənət adamlarından çox azdır. Bir neçə insan var ki, onların adını çəkərəm ki, yəni Kamilə Nəbiyeva, Səbinə Ərəbli, biz birlikdə həm də muğam müsabiqəsində olmuşuq. Yəni bu insanlar da bu xanımlarla həm əqidəmə uyğundular, həm xasiyyətimə uyğundular. Artıq 12 ildir ki, dostluğumuz ailəvi şəkildə davam edir. Bilirsiniz, gündəm həm də efirdə olmaqdır da, hər gün yəni televiziyada olmaq, sanki gündəmdə olasan. Amma bəzən elə verilişlər olur ki, məsələn, mən özümə yaraşdırmıram o verilişdə iştirak eləməyi. Bəlkə çoxları üçün bu, əstağfurullah, lovğalıq kimi səslənə bilər. Amma həqiqətən televiziya güzgüdür dediyim kimi. İnsanlar səni izləyirlər. Sən özün orada olsan, özünü normal aparsan belə yanındakı istər-istəməz insanın danışıqları yəni sənə təsir eləyir. Olub məndə də məsələn bəzən ki getmişəm o insan tamamilə mənə uyğun olmayan insan olub. Ona görə qısılıb kənarda dayanmışam. Bu da televiziyada yaxşı görsənmir və hətta inanın mənə yazıblar ki niyə orada, o efirdə niyə iştirak elədin? Hətta tamaşaçılardan da olubdu ki, yəni sənə yaraşdırmadım. Ona görə çalışıram ki, özüm əvvəldən soruşum ki, orada kimlər olacaq. Təbii ki, elə televiziyalar var ki, yəni Azərbaycan televiziyasıdır, Mədəniyyət kanalıdır. Burada heç vaxt yəni başqa
başqa düşüncəli, gündəmdə olmaq istəyən, yəni insanları görə bilməzsiniz. Ona görə ürək rahatlığı ilə gedirik. Amma bəzi verilişlər var ki, əvvəlcədən soruşuram, ondan sonra gedirəm. Əslində, düzünü desəm, dostlarımdan, ətrafımdan soruşsanız, çox pozitiv insanım. Yəni, sevirəm deyib gülməyi, əylənməyi, amma təbii ki, o dediyim kimi, necə ki, ətrafımda az insanlar var onlarla. Yəni, insanlar qarşısında biraz qapalıyam. Bəli, bu mənim sənətimə də təsir edir, qeyd etdiyimiz kimi. Yəni, çünki bu sənətdə olanda gərək fərqli aurada olasan, fərqli xasiyyətdə olasan, amma təəssüf ki, mənim qapalı olmağım bu sənətə də öz təsirini bağışlayır. Sənət insanlarından baxır hansı sənət. Məsələn, mən şovun sənəti ilə məşğul deyiləm ki, məsələn, qeyd etdiyimiz kimi qalmaqalı sevim və yaxud başqa düşüncədə olum. Amma mən onsuz da özüm də, yəni bu sənətə gələndə bilirdim ki, mən ciddi sənətə gəlirəm. Ona görə də xasiyyətimlə əslində bu sənət tutur. Yox, geyimlər təbii ki, səhniyə klassik geyimlərdir hər biri, amma gündəli həyatda sport geyinirəm. Klassik geyimlər, yəni sənətimizə görədir, yəni sırf. Mən bu sənətdə olmasam belə, mən açıq-saçıq geyimlər geyinməzdim. Yəni, belə görməmişəm. Heç özümə də yaraşdırmıram. Ona görə hər kəsin öz fikridir. Yəni, həqiqətən o hədsiz aşırı olanda kənardan abartılı görsənir, göz oxşamır. Hər kəs elə bilir ki, dekolte giyinəndə gözəl görsənir, amma inanın ki, kənardan elə görsənmir. Yəni, kənardan göz oxşamır. Mən özüm pedaqoji fəaliyyətlə də məşğulam və uzun 10 ildə də demək olar ki, gənclərin, yəni özümlə bərabər birlikdə həm də onlarla böyüyürəm, yəni tələbələrim, şagirdlərim var. İnanın, zaman o qədər sürətlə ötür ki, bu insanların yeni yetmələrin xasiyyətinə də, görünüşünə də, davranışına da təsir eləyir. Təbii ki, yəni mən dərs keçdiyim tələbələr daha çox xanəndələrdir. Yəni, bunların necə ki xanəndəliklə məşğuldur, o ciddiyyət özlərində də var. Amma ki, məsələn, bugünkü gündə təəssüf ki, bəzən elə şeylər görürəm ki, məsələn, mənə heç xoş gəlmir. Nə məsələn, böyüyə çox hörmətsizlik, böyüyə ələ salmaqlar, yəni elə şeylər var ki, insan işte, dilinə gətirə bilmir. Çox təəssüf eləyirəm həqiqətən ki, kəş belə olmazdı. Və hətta bunu deyəndə mənə irad tuturlar ki, dövrən dəyişib, sən qalmışsan neçənci əsrdə. Qoy neçənci əsrdə qalım, amma ki, insanlar yəni özündən böyüyə hörmət eləmək lazımdır. Böyük-böyük danışmaq çıxmasın danışığım. Yəni, həqiqətən özünüz də bilirsiniz ki, bugünkü gündə çox gözəl uşaqlar da var. Yəni, hər tərəfli, tərbiyəli gənclər də var. Amma bəzən artıq özünü azad göstərən gənclər də var ki, o da kənardan da yaxşı görsənmir və insana təsir edir. Təbii ki, azadlıq heç də açıq-saçıqlıq deyil, azadlıq heç də tərbiyədən çıxmaq deyil. Azadlıq insan ruhundadır, qəlbindədir. Təbii ki, hər birimiz azadıq bugün. Amma onu hansısa bir geyimlə göstərməyə, sübut eləməyə ehtiyac yoxdur. Xasiyyətimdə dəyər verdiyim xüsusiyyətlər də var, amma məni incidən xüsusiyyətlər də var ki, inadkarlığım var, hədsiz qafalı olmağım var, kompleksim var, yəni bunu qeyd eləyim. Yəni, xoşuma gələn odur ki, yəni, mərd insanım, sədaqətli insanım, insanlara əlimdən gəldiyi qədər çalışıram ki, yaxşılıq eləyim. Amma özümə olan xüsusiyyətlərim də var ki, o özümə mənfi təsir göstərir. O qapalı olmağımdır. Yəni bir çox xüsusiyyətlər var da. İnsanlarla yəni elə sərhəd qoymasam, yəni özüm indiki elə bir dövrdə yaşayırıq ki, sərhəd mütləqdir. Səmimi olacağım, məsələn, əslində kənardan bilmirəm necə görsənirəm. Çox insan deyir ki, kənardan quru görsənirsən, amma həyatda səmimisən. Onun da bir həddi var. Yəni, səmimiyyəti də qarşındakından da görürsən də və həddi aşmırsa, təbii ki, səmimiyyət qədər gözəl heç nə yoxdur. Bilirsiniz, insanlar bir-birini tanımadan öncə bilir ki, hansı sənətlə məşğuldur. Yəni, qarşındakını görürsən ki, bu insan ifaçıdır, bu insan... Yəni, hər kəsi bir gözdə baxmaq olmaz. Mən insanları da qınamıram. Niyə? Çünki o qədər bu sənətin adını batıranlar var ki, istər-istəməz psixologiya, düşüncə, sən elə deyilsən, amma təəssüf ki, belələri də var da bu sənətdə. Ona görə mən onları yəni
insanları da qınamıram. Amma ki, yəni məni görən, bilən, bilir ki, mən bu sənətlə məşğulam, ciddi sənətlə məşğulam və elə şərait yaratmamışam ki, kimsə mənə sərhəd qoysun ki, ya sənət ya mən. Çünki kiməsə, hansısa həkimə demək olar ki, ya həkimlik elə, ya ailə qur. Demək, gülünc görsənir də. Bu da mənim sənətimdir, bu da mənim qazanc yerimdir, bu da mənim adımdır, şanımdır, şöhrətimdir. Ona görə də yəni bilirsiniz, xanəndələr də təbii ki, el şənliklərində iştirak eləyirlər. Çox təəssüf ki, bugün az kütlə istəyir onu. Amma yəni elə insanlar var ki, hər tərəfli, yəni həm klassik musiqini dinləmək istəyir, öz övladının xoş günündə, öz toyunda, düyünündə, həm də ki, yəni estrada ifasını. Toylara dəvət alıram, təbii ki, toylarda da iştirak eləyirəm. Yəni sırf efirdə nə ifa edirəmsə onu olur və ya xalq mahnıları. Elə kütlə var ki, onlar da istəyir ki, yəni başdan axıra toyda oynamaq olmaz ki, insan dinləmək də istəyir də. Yəni elə insanlar var ki, yəni dəvət edirlər, gedirik xoş günlərində iştirak edirik. Amma təəssüf ki, bu günləri o getdiyimiz toylarda bəzən elə şeylərlə qarşılaşırıq. Təsəvvür eləyin, gəldin, tar kamanla muğam ifa elədin. Səndən sonra səhnəyə çıxan insan tamamilə fonoqramı qoyur, başdan axıra toyu fonoqram oxuyur və iyrənc görsənir. Yəni o toyu mən də düşünürəm ki, bu insan bu xanımı məsələn, ya bu bəyi niyə toyuna çağırıb? Öz balasının xoş gününü belə bayağı musiqi ilə, bayağı ifalarla korlayır. Amma bu toydur da, səhnə deyil ki, insanları da qınamaq mümkün deyil. Bu barədə sosial şəbəkələrdə çox mübahisələr gedir. Orada da insanlar qeyd eləyir ki, yəni bu sənət deyil ki, bu toydur. İnsan xoş günündə hər cür ifanı dinləmək istəyir, onu da hörmətlə yanaşmalıyıq. Toy məktəbdir deməzdim. Məktəb odur ki, məsələn, mən Bakı toylarında da iştirak eləmişəm. İndi təəssüf ki, o qədər də çox yoxdur. Amma yəni Nardaranda da, yəni Bakı toylarında da iştirak eləmişəm. Hansı ki, o məktəb olar. O məktəb məhz odur. Məsələn, Nardaran toyları bilirsiniz ki, ən çətin toylar deyirdilər Nardarana. Təəssüf ki, mən son dönəmlərində bir neçə toylarda iştirak eləmişəm. Buzovna toylarında olmuşam. Yəni Bakı kəndlərində daha çox. İnanın klassik musiqilərə elə dinlirlər. Sən istər istəməz məcbursan ki, onu getməmişdən əvvəl hətta bir göz gəzdirəsən ki, hansı muğamı ifa edəcəksən. Yəni bir dəstgaha bir neçə dəfə ifa elətdirə bilərlər. Bəli, bu məktəbdir. Toylarda bəzən elə hallar olur ki, məsələn, bilirlər ki, məni ora sırf muğam ifasına və ya xalq mahnıları ifa etmək üçün dəvət almışam. Çünki mən sırf başdan axıra toylara daha çox getmirəm də. Yəni və yaxud gedəndə də ətrafımda yanımda bir başqa ifaçı olur ki, o bayağı mahnılarda, yəni insanlar istəyir, o da oxusun. Olur məsələn elə toy məclisləri olub ki, gəlib elə bir janrda müraciət eləyiblər ki, həqiqətən mən yəni düşünmüşəm ki, axı mən bura klassik ifa eləməyə gəlmişəm, amma onları da yəni normal başa düşürəm də, insan dinləmək istəyir, başqa bir ifaçı ifa eləyir. Əslində o mahnını ifa eləməyi məsələn özümə mən yaraşdırmamışam. Yavaş yavaş sonluğa doğru gelir çünkü şey. Bildiğiniz kimi muğam ifaçıları yani daha çok ülkemizi dünyanın her bir yerinde temsil edirlər. Bizim ustadlarımız da belə olub. İndi də biz gənc nəslə istər Heydər Əliyev Fondu tərəfindən, istər Mədəniyyət Nazirliyi, Xarici İşlər Nazirliyi tərəfindən bir çox dövlət tədbirlərində iştirak eləmişəm. Dəfələrlə Fransada, Viyana'da, nəm bir çox ölkələrdə də dünyanın dört bir yanında iştirak etmişik. İnanın, yəni tamaşaçı fərqi ondadır ki, artıq bizdə tamaşaçılar daha çox, yəni o qədər muğam dinləyiblər ki, biraz bəlkə hansısa yorulub zalı tərk eləyə bilər, amma orada başdan sona qədər dinləyir. Yəni orta hissədə alqış olmur. Başdan sona qədər dinləyib daha sonra yəni alqışlayıblar. Yəni çox müsbət auraların görmüşük. Son olaraq mən sizə təşəkkür edirəm dəvətiniz üçün. Mənə çox xoş oldu. Hətta dəqiqələr necə keçdi özüm də bilmədim. Ona görə yeni çağ olaraq Media Group sizə təşəkkür edirəm dəvətiniz üçün. Bundan sonraki fəaliyyətinizdə də çox çox uğurlar arzulayıram. Təəssüratım gələnə qədər biraz müəmmalı idi, necə olacaq, necə sağlar olacaq. Amma təbii ki, siz illərdir bu sferada olduğunuz üçün bilirsiniz ki, kimə necə sual vermək lazımdır. Ona görə də təşəkkür edirəm.